İqtisadiyyat Nazirliyinin dəstəyi Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Fondunun təşkilatçılığı ilə Riqada təşkil olunan İxrac Missiyası çərçivəsində Latviya və Azərbaycan iş adamlarının içgüzar görüşləri keçirilir. 23 Azərbaycan şirkətinin iştirak etdiyi görüşlərdə Azərbaycan istehsalı olan qida, şərab və digər spirtli içkilər, turizm və tekstil məhsullarının təşviqi aparılır. Həmçinin Azərbaycan məhsullarının Latviyaya ixracı məsələsi də əsas müzakirə mövzusudur. İxrac missiyası aprelin 10-nadək davam edəcək. Sevda Cəfərova, Aygün Əliyeva, Nail Babayev, Azərtac, Riqa.